Məncə, hər ikisində günahı var. Yox, danışmaqlarından belə çıxır ki, həkimin heç bir günahı yoxdur. Bəs tibbatsı? Murad, bunu araşdırmadan sonra biləcəm. Yaxşı. Yenə də çox sağ ol. Sənə də əziyyət verdim. Nə əziyyət Murad, işimizdir. Oldu. Oldu. Xəbər eləyərəm sənə. Yaxşı. Sağ ol. Sağ ol. Necə yəni? Dəqiq bilirsən? Adımı necə dəqiq bilirəmsə, bunu da elə dəqiq bilirəm. Bunu sənə kim deyim? Ehtibar elədiyim insan var. Gör ha. Şərəfsizin biri indi də qaynım çıxdı. Şərəfsiz olub olmadığını sən bilərsən. Cavab vermək belə çətindir. Bildiyin cavabı eşitmək istəyirsən. Yox, inanmaq istəyirəm. Hə, bunu axtarırdım. Belə vacib şeydir sənin üçün? Yox. Onda vacib olmayan şey üçün niyə özünü əziyyətə salırsan? O hədiyədir. Hədiyəni götürmək istəmirəm. Yaxşı. Namiq, bu qədər qısqanclığa ehtiyac yoxdur. Qısqanmıram. Sadəcə özünü əziyyətə salmağını istəmirəm. Hala az o dayılarına oxşamış bir qeyrət. Nə olub ata? Kimi deyirsən? Hə, bu evdə neçə dayısına oxşayan bir qeyrət var? Rəşaddan gedir, nə söhbət? Nə oldu, bəs dünən deyirdin özü oxşuyub. Bağışla Fidan xanım, bundan sonra Rəşaddan danışanda sənlə məsləhətləşərəm. Asim, nə olub? Elə o oğlubun canına dərd olub, azar olub. Yaxşı, da bəd ağzını açma görək. Ay ata, açıq danış görək, nə olub? Nə olacaq? Rəşad aparıb qızı başqasına övlad var. Nə? Ay ata, bəlkə nəyəsə düzgün başa düşməmsən, Rəşad belə şey eləyər? Hə. Elə mən də birinci görəndə sənin kimi belə mat qaldım. Nəyə görə belə eləsin Rəşad? Nə olur? Sən yaxşı bilirsən nə olub. Nəyi bilirəm? Sən mənim əşyalarımın içində nə axtarırdın? Əşyalarımı axtara bilmərəm. Yoldaşın deyiləm.
Sadık. Orada yazılan düzdü. Orada yazılan düzdü. Ha, düzdü. Aha. Yok yok, narahat olma. Narahat olma, bugün mütləq gələcəm. Hə, yaxşı. Kimdən danışırdın? Heç. Olar o heçi mən də bilim. Qızlarla. Nə danışırdın? Qız söhbətləri idi. İnanım. İnanmırsan? Bilmirəm. Onda inan. Yaxşı. Nəsə olub? Başa düşmədim. O hədiyə niyə tullamışdın? Pis oldun? Yox. Bilmək istəyirdim. Onda niyə evlənirdin məndən? Sevirdim deyə. Sən həyatı sevirsən axı. Kim deyir bunu? Özün dedin ki, düzdür. Leyli, mən o hədiyənin həyata aid olduğunu dedim. Həyatı sevdiyimi yox. Onda niyə o hədiyəni həyata verdin? Mən onu tamam unutmaq istəyirəm. Yaxşı, bəs mənim niyə xəbərim yox idi bütün bunlardan? İstəmirdim pis olasın. Pis olmadım, Sadiq. Ürəyimi qırdı. Axı, Rəşad niyə belə eləsin? Ona görə ki, oxşuyub bir qeyrət dayılarına. Ayata, heç dayı söhbətinin yeridir. Bəs nəyin yeridir? Adam da aparır öz doğma balasını özgüyə verə. Bilirsən nə var ayata? Mənə elə gəl ki, Rəşad atalıqda heç kimə yoxa, məhz sən oxşuyur. Mən niyə? Çünki sən də yaxşı ata olmamsan. Burnunuzdan gəlsin sizə çəkdiyim əziyyətlər. Burnunuzdan gəlsin. Qoy gəlsin. Qoy gəlsin Rəşad. Onun özündən soruşmaq lazımdır. Niyə belə eləyib? Mən Rəşaddan heç bunu gözləməzdim. Çətin olmadı ki, sənin üçün. Nə? Burada bu qədər qalmaq. Yox, niyə çətin olsun ki? Deyirəm, birinci zəfətdə yəqin ki, ona görə. Gec buraxacaqsınız məni. Deyəsən, darıxdın. Yox, ürəyim sıxıldı. Yaxşı, səni burada çox saxlamayacaq. İndi birazdan buraxarlar.
Fuat, necəsən? Hardan geldin sen? Biraz işim var idi. Ne işim? Hayalen ölümünü araştırdım. Kim? Sen? Ben yok, ey. Polis araştırdı. Ne oldu? Ne deyirlər? Nəsə tapdılar? Deyir, həkimin heç bir günahı yoxdur. Amma... Amma nə? Tibb bacısından şübhələndilər. Kime bakırdın? Namik özünü qəribə aparırsan. Qəribə aparmıram ki. Yoldaşımla maraqlanırım. Bu qədər yox da. Maraqlanmağın da qədəri olur. Hər xırda şeyə görə üstümə gəlmə. Mən sadəcə pəncərədən baxıram. Əslində, bizim səndən bir xatirəmiz yoxdur. Doğulan gündən xoş günlərə həsrət qalmışıq sənin. Mən sənə söz verirəm, Teymur. Kamandarı mən öz əllərimlə boğmağa hazıram, Teymur. Teymur. Gülşan. Pırpırpırsın. Nəsə istəyirsən, Teymur? Qanı qara gəlmirsənsə demək dediklərimin hamısı düz çıxıb, hə? Sən nədən bilirsən? Mənim bilmədiyim şey yoxdur. Gəldim deyəm ki, bu dəfə dediklərinin heç biri düz çıxmadı. Ola bilməz. Oldu, Ağca, oldu. Sadiq məni sevir. Məndən başqa onun həyatında heç kim yoxdur. Leyli, sən özü alada bilərsən, məni yox. Leyliyə qarşı düz eləmirəm. Yenə küsüb mən. Sadiq. Sənin də, mənim də başıma bu həyatda çox oyun gəlib, özün bilirsən. Belə bir vəziyyətdə bizi sevənlər bizim yanımızdadırsa,
Gerek onları çok incitmeyek. Bilirim, Leyli beni çok sever. Ama sen onun yerinde başkası da. Ben onu yüreğimden çıkartacağım. Necə ki o beni çıkarttı. Elbette. Elbette. O bunu bacarıbsa, sen niye bacarmıyorsan ki? Axır vaxtlar özü aparmağın xoşuma gəlmir. Mənim də xoşuma gəlməyən bəzi şeylər var. Məsələn nə? Dey bilim. Mənə elə gəlir ki, məni sevmirsən. Sevməsəydim, evlənməzdim. Bəlkə kiməsə acıq verirsən. Adam acıq vermək üçün özünü bədbəxt eləməz. Yaxşı, yaxşı. İnandım. Geldim sana çok sağ ol diyeyim. Niye? Benim adımı vermedin diye. Ama bilirsen de gece tezi var. İlerlediğin hareketlere göre sen de cevap verirsin. Narahat olma. Ben cevap vermeye söz taparım. Neyneyim? Əvvəl cavab verərsən, sonra cəzanı çəkərsən. Bax, əzizim, bu artıq mənim öz işimdir. Sadık, bu nedir? Beni bağışlamanı istiyorum. Bağışlamanı isteyen böyle səhv eləməzdim. Hamı səhv eləyirdim. Düzdür, ama bu səhv başqaydı. Heç kəs keçmişdə olanları bir dəfəyə silə bilmir. Ama senin hayatında indi ben varım. Her şeyi düzeltmek için bana kömək elə. Necə kömək eləyim? Bağışlamaqla. Uşağı sakitleşti. Elimizi sakitleşmeye asandı. Asan yolunu tap. Yaxşı dayı kişi. Şişt, yani sen yorgun, argın. İstirahat eləmək istəyirsən. Sakitleştir onu. Yaxşı da, bu saat sakitleştirerek. Alo, salam. Necəsən? Sağ ol, mən də yaxşıyım. Haradasən? Hə? Sənə vacib işim var.
görüşə bilərik? Yox, telefon söhbəti deyil. İmkan varsa görüşək. Aha. Sənə vacib sözüm var. Yaxşı. Aha. Yaxşı. Oldu, görüşənə dək. Mənim oğlanımı niyə bağlamısınız? Kim var orada? Nə günahım var mənim? Açın mənim qollarımı! Açın mənim qollarımı! Var orada. Adamıyan değilim. Siz buradan görürsünüz. Otur. Bilirsen, bu polisler meseleni araştırdılar ve belə çıxdı ki həkimdə heç bir günah yoxdur. Bu alçaqlığı eləyən sənsən. Ne oldu? Yattı. Şükür. Ama biz onu burada çok saklayabilmeyecek. Narahat olma. Varlı bir aile tapıp tezliğine satacağım.
bizim aileden ne istiyorsan. Ne sizin teyiminle münasebetiniz, ne sizin parkta gezmeyiniz, ne elini açmanız, ne sizin sevginiz bana meraklı değil. Sen hep bir konu ver. Namık neyle sen? Ne görüm uşağın neyle mi sen? Kişi ömründe bir eve düz söz dediğin o mu sen ona da? Apardım. Verdim. Satmışam, he satmışam.